Elm əlim, azad olunan torpaqlarda nəhəng layihələr icra olunur, transmilli layihələr reallaşdırılır. Hətta bəzi xarici mətbuata da diqqət yetirəndə qeyd edirlər ki, bunu yalnız Azərbaycan eləyə bilərdi. Elə ikinci olaraq bilmək istəyirdi, konkret hansı layihələrdən söhbət gedir? Təşəkkür edirəm, Rasim müəllim. Qarabağda əlbəttə müəyyən bir çərçivə daxilində fəaliyyət aparılır bildiyiniz kimi və bu çərçivədə cənab prezidentin vizyonu olaraq ortaya qoyulmuşdur. Cənab prezident işğaldan azad olmuş əraziləri yaşıl enerji zonası olaraq gördüyünü ifadə eləmişdir. Əlbəttə ki, bu bizim üçün tapşırıq deməkdir, Energetika Nazirliyi üçün. Və biz bir neçə şirkətlə danışığa başladıq, məsləhətçi şirkətlə bu sahədə təcrübəli olan. Nəticə itibarilən məşhur Yaponiyanın TEPSCO şirkəti seçildi və onların dəstəyi ilə artıq yaşıl enerji zonasının konsepsiyası hazırlandı və hökumətə təqdim edildi bu ayın əvvəlində. Bu, dediyim kimi, Qarabağda işğaldan azad olmuş ərazilərdə Şərqi Zəngəzur daxil olmaqla ümumi yaşıl enerjidən istifadə və yaşıl enerjinin sadəcə istehsalında deyil, istehsaldan istifadəyə qədər bütün dəyər zənciri boyunca ən səmərəli texnologiyalardan, ən yaşıl texnologiyalardan istifadə edilməyi nəzərdə tutan bir konsepsiyadır. Bu, hökumət bunu müvafiq qurumlara yönləndirəcək və onlardan gələn rəylər əsasında biz artıq baş plan hazırlayacağıq, yaşıl enerji baş planı. Və əlbəttə ki, bu torpaqlarda eyni zamanda şəhər salma ilə əlaqəli işlər aparılır, ağıllı kənd, ağıllı şəhər konseptləri hazırlanır və bunların kəsişmə nöqtələri həddindən artıq çoxdur. Yəni, yaşıl enerji zonası ilə ağıllı kənd, ağıllı şəhər və ümumi məskunlaşma planları arasında kəsişmələr müəyyənləşdiriləcək və burada müəyyən bir sinkronlaşdırma, müəyyən uzlaşdırmalar aparılacaq və bu da ümumi Qarabağda aparılan transformativ infrastruktur quruculuğunda nəzərə alınacaq. Spesifik olaraq sizin sualla əlaqəli olaraq demək istəyirəm ki, artıq bu zonanın, yəni Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının elektrik enerjisinin təminatını müəyyənləşdiriləcək bel sütunu qurulub. Bu 110 kilovoltluq yarım stansiyalardan ibarətdir. Demək olar ki, bunların hamısı artıq hazırdır, işlək vəziyyətdədir. Artıq bilirsiniz ki, Şuşa şəhəri bir neçə aydır dayanıqlı enerji ilə təmin olunur. Bu yüksək voltajlı enerji xətləridir. Yəni bunun daha ötəsinə keçilməyəcək. Yəni Qarabağda nəzərdə tutulan elektrik enerjisi transmissiya infrastruktur demək olar ki, tamamlanıb. Sadəcə Laçında oradakı sülh məramlıların müvəqqəti yerləşmə əraziləri nöqteyi nəzərindən müəyyən hələ tamamlanmayıb. Amma o tamamlandıqdan sonra həlqə tamamlanacaq və bu həlqədən sonra da demək olar ki, elektrik enerjisindən təminat başa çatmış olacaq. Eyni zamanda Azərişıq tərəfindən paylama sahəsində çox ciddi işlər görülür və mən bunu həmişə qeyd edirəm ki, bəzən əskərlərimizin izi ilə Qarabağa ilk daxil olan mütəxəssislər arasında energetiklər də var idi. Və bunlar demək olar ki, əskərlərimizin izi ilə isti-isti ora elektrik enerjisi ilə təmin eləməklə məşğul idilər. Çünki elektrik enerjisi çox strateji bir maldır. Bu mütləq təmin olunmalıdır. Elektrik enerjisi olmadan modern həyatı düşünmək mümkün deyil. Hərbi sahədə daxil olmaq şərti ilə. Yəni, ilkin mərhələdə bunlar baş verir. Amma planda çox böyük, Rasim müəllim, sizin qeyd elədiyiniz kimi layihələr var. Bu haqda istəyirsiniz növbəti suallar əsnasında daha ətraflı danışaq. Bəli, Elnur müəllim, geniş şəkildə hər biri haqqında danışacaq. Bilirik ki, Qarabağ və Şərqi Zəngəzur bölgəsi xüsusilə də külək və günəş enerjisinə zəngindir. Deməli, yeni enerji layihələrinin hazırlanması üçün də kifayət qədər mümbit bir ərazisi var. İstəyərdim bir məqamı da vurgulayaq. Çünki söylədiniz ki, Yaponiyanın məşhur şirkəti ilə əməkdaşlıq eləyəcəksiniz. Bir çox araşdırmalar apardıqdan sonra məhz həmin şirkətin üzərində dayandınız. Nə üçün seçim, hansı meyarlara əsasən məhz həmin şirkət oldu? Bu, yaxşı sualdır. Bu, məsləhətçi funksiyası daşıyacaq şirkətdir bizə. Yəni, həddindən artıq mürəkkəb bir mövzudur. Dünyada çox məşhur olan bir mövzudur, amma presidenti də az olan bir mövzu olduğuna görə kifayət qədər təcrübəli şirkət tapmaq çətindir. Eyni zamanda uğurlu təcrübəyə sahib olan şirkətlər tapmaq çətindir. Bir neçə kriteriya müəyyənləşdirildi. Əlbəttə ki, dövlət satınalmaları qaydalar ilə müəyyənləşdirilən çərçivədə aparıldı bu işlər. Ona qədər şirkət demək olar ki, bizim qısa siyahımıza daxil oldu və nəticə itibarilən ən uyğun, ən keyfiyyətli və ən ucuz təklif edən şirkət seçilmiş oldu və biz buna çox şad idik. Çünki TEPSCO şirkəti doğrudan da bütün Yaponiyada və bütün dünyada bu sahədə daxil olmaq üzrə energetika sahəsində çox məşhur olan bir şirkətdir.
Qeyd elədiyiniz kimi, Qarabağda və Qarabağ deyəndə əlbəttə ki, istər-istəməz işğaldan azad olmuş əraziləri nəzərdə tutuq. Şərqi Zəngəzur da bəzən buna konseptual mənada daxil olur. Ümumi olaraq o ərazilərdən günəş və külək potensialı həddindən artıq yaxşı göstəricilərə sahibdir. Deməli, orada günəş radiasiyası Azərbaycanda ancaq Naxçıvandan geri qalır. Ən yüksək radiasiya Azərbaycanda Naxçıvandadır. İkinci yer Qarabağın cənub hissələridir. Bu Cəbrayıl Zəngilan rayonu əraziləridir. Biz burada BP şirkəti ilə 240 megavatlıq günəş stansiyasının tikilməsi üzrə icra müqaviləsi imzaladıq. İcra müqaviləsi bir memorandumdan daha irəli bir mərhələdir. Bu artıq layihənin başlaması mənasına gəlməz, amma çox ciddi niyyətlərin ortada olduğunu göstərir və hal-hazırda Cəbrayıl rayonu ərazisində böyük ərazilərdə dəqiqləşdirmə araşdırmalar aparılır, dronlar uçurulur, radiasiyalar ölçülür, minadan təmizlənmə işləri aparılır. Yəni, bu istiqamətdə işlərimiz bütün sürəti ilə və ciddiyyəti ilə davam edir və bura BP kimi bir şirkətin gəlməsi, bilirsiniz ki, dünyada olan bütün nəhəng enerji şirkətləri artıq yönlərini yaşıl enerjiyə doğru alıblar və BP çox simvolik bir əhəmiyyətə malik olan şirkətdir dünya üzrə və Azərbaycan üçün xüsusi. Çünki bizim əslində müstəqilliyimizin və necə deyərlər, bütün bu Azərbaycanda olan dönüşüm proseslərinin başında duran səbəblərdən biri də məhz əsrin kontraktı dediyimiz 94-cü ildə imzalanan bir sənəddir. Burada aparıcı şirkət BP idi və Azərbaycanın müstəqilliyi prosesində simvolik rol oynamış, simvolik və faktiki rol oynamış bir şirkətin də bu dəfə Qarabağın qurulmasında rol alması kifayət qədər ciddi bir siqnaldır. Bu həm BP kimi ehtiyatlı bir şirkət, riskləri çox yaxşı hesablaya bilən bir şirkət, əgər işğaldan azad olmuş ərazilərə gəlirsə, bu, oradakı sülhün qalıcılığının bir işarətidir. Bu, dünyada olan digər şirkətlərə işarətdir ki, kifayət qədər burada şərait və vəziyyət yaxşı və stabildir ki, uzun müddətli mənada mən bura yatırımımı qoyuram. Yəni, bu bir dəvətdir və bundan əlbəttə ki, biz necə deyərlər, bütün ciddicəklə bunun inşallah təməl qoyma mərasimini səbirsizliklə gözləyirik. Eyni zamanda deməli, bizim Kəlbəcər-Laçın zonası da külək nöqteyi nəzərindən həddindən artıq zəngindir. Buradakı günəş 7200 megavat, külək isə 2000 megavat olaraq hesablanır. Müqayisə olaraq deyim ki, Azərbaycanda bütün qoyuluş gücü, yəni ənənəvi stansiyalar daxil olmaqla 7500 megavatdır. Amma Qarabağda bərpa olunan sahədə olan güc hardasa 9200 megavatdır. Yəni kifayət qədər böyük rəqəmlərdir. Və Laçın Kəlbəcərdə də külək enerji stansiyasının qurulması üçün biz artıq maraq sorğusunu müxtəlif şirkətlərə yönləndirmişik və onlardan artıq təkliflər gəlməyə başlayıb və bu təkliflər də dəyərləndirilməkdədir. Deməli, bizim indiyə kimi neft-qaz hasilatçısı olan BP şirkəti də işğaldan azad olmuş ərazilərdə birbaşa alternativ layihələrdə iştirak edə biləcək. Həm əhali, xüsusilə də işğaldan azad olmuş ərazilərin, həmin torpaqların, şəhər və rayonların, kəndlərin, sakinlərin daha çox düşündürdüyü bir məsələ Ağlı Şəhər, Ağlı Kənd layihəsi. Ümumiyyətlə, bilmək istəyirdi, hökumətin, sizin bayaq dediyiniz kimi, yaşıl enerji konsepsiyası nədən ibarətdir? Bəli, yaşıl enerji konsepsiyasında əsas əlbəttə ki, biz bu veriliş çərçivəsində makro şəkildə baxa bilərik, daha üstün bir daha üst məqamdan baxa bilərik məsələyə. Burada əsas məqamlardan biri ondan ibarətdir ki, bütün Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının elektrik enerjisi yaşıl mənbələrdən təmin olunacaq. Bu birinci prinsipdir. Yəni, bütün elektrik enerjisinin mənbəyi yaşıl enerji olacaq. Buna deməkdir ki, külək və günəş əsasən. Burada bioenerji ola bilər, deməli, tullantılardan istifadə ola bilər. Amma bütün dünyada da bugün bərpa olan enerji əsasən külək və günəş üzərinə bərqərar olur və Qarabağda da bundan fərqli olmayacaq. Bu bir. İkinci prinsip nədən ibarətdir? Biz fikirləşirik ki, təbii qazdan istifadə edilib-edilməməsi məsələsi gündəmdə idi. Çünki təbii qaz hidrokarbondur, karbohidrogenlər kateqoriyasındadır. Bunun yandırılması nəticəsində karbondioksid qazı atmosferə atılır və s. Yaşıllıqla çox da əlaqəli bir yanacaq növü deyil. Eyni zamanda karbohidrogenlər arasındakı ən təmiz karbohidrogendir və keçid yanacağı olaraq bilinir. Çünki ənənəvi bir yanacaq və energetika sistemi var dünyada. Bir də gələcəkdə olan yaşıl energetika sistemi var. Bunun keçid yanacağı təbii qaz sayılır. Yəni, nüvə enerjisi və təbii qaz sayılır. Ona görə çünki təmizdir. Yəni, kirli enerji qaynaqları içində ən təmizi təbii qazdır. Ona görə təbii qazdan istifadəyə qərar verildi, ancaq məhdud şəkildə. Necə? Qarabağda olan, Şərqi Zəngəzurda olan şəhərlər, rayon mərkəzləri və ya şəhərlər, qəsəbələr və onların ətrafındakı kəndlər təbii qazla təmin olunacaq. Amma digər
məskunlaşma ərazilərində təbii qaz olmayacaq. Onların biz hesabladık ki, onların elektrik enerjisi ilə təminatı həm iqtisadi cəhətdən daha əlverişlidir, həm də yaşıllıq konsepsiyası daxilində məqbul bir variantdır. Mən burada bir əhəmiyyətli məqamı qeyd edeyim. Yəni, yaşıllıq bugün hər zaman iqtisadi cəhətdən rentabilli deyil. Yəni, siz yaşıllığın tonunu artıra bilərsiniz, amma ton artdıqca maliyyə yükü də artır. Bir nöqtəyə qədər yaşıl enerjidən və səmərəli şəkildə enerjidən istifadə iqtisadi cəhətdən məqbuldur, məqsədə uyğundur. Amma bir nöqtədən sonra artıq iqtisadi cəhətdən yatırılan yatırımlar geri qayıtmır. Biz də ona görə burada iqtisadi rentabillik və yaşıllıq arasında müəyyən bir altın ortanı, bir qızıl ortanı yaxalamağa çalışdıq. Çünki nəticə itibarən bunun pulunu ödəyəcək olan Azərbaycan dövlətidir, Azərbaycan xalqıdır və elə bir məqam ki, kifayət qədər yaşlı olsun, amma o qədər yaşlı olmasın ki, dövlətin vəsaitini deməli geri qayıtmayacaq bir şəkildə istifadə eləsin. Əsas prinsiplər bundan ibarətdir. İnşallah planlar budur ki, Qarabağda damlar üzərində panellər görəcəyik. Yəni o dediyim qazla təmin olunmayan evlərin demək olar ki, hamısının üzərində günəş panelləri quraşdırılacaq və biz buna aktiv istehlakçı deyirik. Onların ağıllı sayğacları olacaq və evlərində istehsal elədikləri elektrik enerjisini evlərində istifadə eləyəcəklər. Əgər artığı varsa, onu şəbəkəyə sata biləcəklər və Azərişıqdan bunun qarşılığında vəsait alacaqlar. Yox, əgər əksiklər varsa, yenə də bunu sistemlər alacaqlar və sayğac bütün bunları hesablayacaq. Bəzi hallarda, müəyyən vaxtlarda görəsiniz ki, bu ev sahibi, ev təsərrüfatının istehsal elədiyi enerjisi daha çoxdur. Onda bu enerjiyə pul ödəməyəcək, əslində satdığı enerjidən pul belə qazana biləcək. Yəni bu kimi kifayət qədər mürəkkəb, ətraflı, amma çətin olan proses nəticəsində ortaya, dediyim kimi, konsepsiyanın ilkin müddəaları ortaya qoyub. Yəqin ki, gələcəkdə və ya bu veriliş əsnasında da bu getdikcə detallar haqqında daha ətraflı danışmaq. Maraqlı layihələrdir və həyəcanla onların icrasını gözləyirik. İlkin mərhələdə hələ ki, sorağı gəlir. Ümid edək ki, icraatda da bu şəkildə uğurlu alınacaq həmin layihələr. Elnur müəllim, əgər xatırlayırsınızsa, ötən il torpaqlarımız azad olunarkən də biz bu mövzu ətrafında danışırdıq. Onda bir çox məsələlər qeyri-müəyyən idi. Amma söylüyordunuz ki, həmin ərazilər minalandığı üçün biz xarici ölkələri bura çətin şəkildə cəlb edə bilərik. Hətta bizim üçün, belə deyim də, mümkünsüzə qədər gedə bilər. Amma indiki mərhələdə yanaşmanın fərqli olduğunu müşahidə edirik. Amma Laçın və Kəlbəcərlə bağlı layihələrdə də hələ ki, axtarışda olduğunuzu söylüyorsunuz. Ümumilikdə bütün bu layihələri dəyərləndirsək və ötən bir ilə baxış keçirsək, nələr dəyişib? Bəli, minalar böyük problemdir və erməni işğalçılarının işğal o mənada tamamən bir mənada müəyyən forması ilə davam eləyir, yəni minalar nöqtəyi nəzərinə və Ermənistanın burada əməkdaşlıq göstərməməsi əlbəttə ki, prosesləri yavaşladır, bəlkə də onların niyyəti bu idi. Amma biz getdikcə daha çox bilirik, daha çox öyrənirik, ərazilər haqqında məlumatlar daxil olur faktiki işlər getdiyinə görə və strateji seçimlər edildi. Məsələn, biz Cəbrayıl zonasında BP ilə olan işlərdə bu məsələ bizi çox narahat eləmədi. Çünki bu biraz da cəbhənin arxa bölgələri idi və orada düzdür, yenə də mina axtarışları müəyyən vaxt alır, resurs alır. Amma bugün bizi əngəlləyən əsas məsələ minalardır, energetika sahəsində deyə bilmərəm. Çox yaxşı ki, artıq bu sözləri deyə bilirəm ki, minalar spesifik olaraq problem yaratmamaqdadır, Yalaçın Kəlbəcər zonalarda daxil olmaq şərti ilə. Əsas məsələ odur ki, əhalinin dönmə sürəti ilə energetika sahəsinə olan yatırımlar uzlaşmalıdır. Yəni, bugün bilirsiniz ki, Araz çayı boyunca Xudafərin Qız Qalası hidroqovşaqlarında və eyni zamanda stansiyalarda işlər gedir. Qarabağda olan su ehtiyatları təqribən 140 megavat olaraq kiçik su ehtiyatları hesablanır. Bunun artıq 20 megavatı hazırdır. Güləbirtdə olan 2 su qovşan və 2 də Kəlbəcərdə stansiyaların tikintisi davam edir. Və siz bugün o yatırımı qoya bilərsiniz, yəni imkanlar da var, investorlar da var, amma hələ o əhalinin köçmə sürəti ilə uzlaşmadığı üçün izafi yatırım olmuş olacaq və biraz həddindən artıq sürətli olacaq. Yəni bugün mənə elə gəlir ki, əsas məsələ, cənab prezidentin dediyi kimi, biz sadəcə zamanla yarışırıq və zamanla yarışmada da əsas mövzu uzlaşmadır. Mən Rasim müəllimlə söhbət edirdik ki, verilişdən əvvəl, bu müddət ərzində işğal altında qalıb, bu şəkildə təmizlənib, 30 il ərzində etnik cəhətdən təmizliyə məruz qalıb və ondan sonra bu şəkildə bir qayıdışa şahidlik edən ərazi nöqtəyi nəzərindən dünyada presedent tapmaq mümkün deyil. Yoxdur bunun misalı.
Və misalı olmadığına görə də bu həm imkanlar yaradır, həm də inanılmaz çətinliklər yaradır. Yəni, məsləhətçi şirkətlərdən bəhs edirdik. Bu mövzuda məsləhətçi şirkətlər belə bizdən bəzən soruşurlar ki, nə edək? Çünki yoxdur. Yəni, tarix kitablarında, özlərinin təcrübələrində belə məqamlar yoxdur və əsas mövzuda bunu həm də şans olaraq dəyərləndirməkdir ki, artıq burada hər şey dağıdılıb, eyni zamanda bu bizə hər şeyi yenidən qurmaq üçün də müəyyən fürsətlər verir. Amma inanılmaz dərəcədə müxtəlif qurumların, orqanların işləri burada uzlaşmalıdır. İnsanların dönüş məsələsi var, dönüş psixologiyası var. Dediyiniz ki, mina məsələsi bu və digər şəkildə hələ qalmağa davam eləyir. Orada partlamamış sursatlar var, infrastrukturun sürəti var, infrastrukturun sürətinə uyğun olaraq şəhərləşmənin hardan başlamaq məsələsi var, şəhərlərdən yoxsa kəndlərdən. Bunu iqtisadi cəhətdən ora köçülən insanların işlə təmin edilmə məsələsi var. O qədər çox sayda məsələ bir-birindən uzlaşmalıdır ki, əsas bu zaman və uzlaşdırma məsələləri demək olar ki, qarşımızda əsas problem olaraq durmaqdadır. Bunlar da obyektiv problemlərdir və mənə elə gəlir ki, kifayət qədər ağıllı insanlar və əlbəttə ki, Ali Baş Komandan, Cənab Prezident başda olmaqla bu işlərlə məşğuldur. Bu da uğurun garantiyalı olduğu haqqında da xəbər verir. Bilməm, qayıdış planı artıq reallaşdırılır və elə dövlət başçısı da elə son Zəngilan səfərində dedi ki, bu ilin sonu və yaxud da gələn il əvvəlindən artıq insanlar öz yurtlarına qayıda biləcəklər. Amma bunun üçün kommunikasiya xətləri təmin olunmalıdır və sizin bayaq dediyiniz kimi belə başa düşür ki, elektrik enerjisinin təminatı ilə bağlı artıq əsas işlər görülüb. Bir də qazlaşdırılma məsələsi var. İstəyir bu barədə də bir qısa olaraq məlumat verir. Hansı rayonlarda bu saat vəziyyət necədir? Qazlaşdırma bilirsiniz ki, işğaldan əvvəl orada qaz infrastrukturu mövcud olub. İşğaldan sonra ermənilər yenə də öz ərazilərini qazla təmin eləyiblər böyük ölçüdə Ermənistandan gələn qaz xətti vasitəsilə. Əlbəttə ki, bunlar çox kustar metodlarla qurulmuş şəbəkə idi və SSR-dən qalan Azərbaycanın vəsaiti ilə qurulmuş infrastrukturdan da istifadə olunurdu, amma bunu digər hissələrdə artıq istifadəsiz, yararsız halda qoyulmuşdu. Bugün biz 4 mərhələdə həyata keçiriləcək. Birinci, böyük ehtimalla Şuşanın qazla təminatı, böyük bəhmənli Şuşa xəttinin çəkilməsi üzərində planlar qurulur, layihələr hazırlanır. Eyni zamanda Füzulidən, Horadizdən daha doğrusu Laçına doğru bir xəttin çəkilməsi, ikinci qol bundan ibarət olacaq. Üçüncü qol Ağdam qoludur. Ağdam qolu daha sürətli baş verə bilər, çünki orada həm də sənaye mərkəzi olacaq, bilirsiniz ki. Və dördüncü qol da Kəlbəcərin təminatıdır. Göranboy vasitəsilə Kəlbəcər rayonunun təmin olunmasıdır. Həddindən artıq çətin relyefdir. Ona görə də bunu tam olaraq halqa şəklində birləşdirmək böyük ehtimalla xeyli zaman alacaq. Amma bu sahədə layihələndirmə işləri davam edir. Dediyim kimi, bunun həddindən artıq sürətliləsəz dövlətin vəsaitini bir mənada həba eləmiş olursunuz. Amma gec eləməmək də lazımdır. Dediyim kimi, bu ümumi planlarla üst-üstə düşməlidir. Amma bir məqamda mütləq qeyd edeyim ki, biz burada bütün bu yaşıl enerji zonası ilə bağlı yatırımları dövlətin üzərinə qoymaq kimi bir planımız yoxdur. Dövlət nəzəri olaraq da, praktiki olaraq da ən yaxşı gördüyü iş, dövlətin yaxşı gördüyü iş inzibatçılıqdır. Və dövlət inzibatçılıq işinə məşğul olmalıdır. Yatırım şirkətlərin işidir. Çünki şirkətlərin varlıq səbəbi yatırımdır və kar əldə etməkdir. Və dövlət burada inzibatçı olaraq funksiyasını həyata keçirməlidir. Əlbəttə ki, dövlət strateji layihələrdə lazım olduğu təqdirdə yatırımla da məşğul olar və bunun da çox uğurlu örnəklərini bütün dünyada, Azərbaycanda da görürük. Amma həddindən artıq böyük vəsaitlər tələb olunur. Bayaq saydığımız ancaq günəş, külək və kiçik su layihələrinə ən azından yarım milyard dollar vəsait lazımdır. Azərbaycan dövlətinin vəsaiti kifayət qədər böyükdür, amma heç bir dövlətin vəsaiti bu qədər böyük problemi həll etmək üçün kifayət deyil. Ona görə burdan dövlət özəl tərəfdaşlığı çox əhəmiyyətli olacaq. Necə ki, biz BP-ni gətiririk, misal üçün. BP-nin ora gəlməsi o deməkdir ki, 240 megavatlıq stansiyanı hardan baxsanız, bunun qiyməti 200 milyon dollardan çoxdur. Yəni, dövlətin bugün yatırımı qoyması yerinə xarici şirkət gəlir, yatırımını qoyur, bunun alıcısı var, xalqdır və ya bütün alıcılar, bunun içində dövlət müəssisələri də var və dövlət sadəcə nizamlayıcı funksiyanı həyata keçirir. Bu niyə əhəmiyyətlidir? Çünki özəl şirkətlər hər bir dolları və ya manatı ən effektiv şəkildə, ən məhsuldar şəkildə yatırmağa bilirlər. Və dövlət də onların kar marjı da olmalıdır, yoxsa şirkətlər gəlməz. Amma dövlət də onların kar marjını mümkün mərtəbə azaltmağı bacaran bir qurumdur. Yəni, bu ikisinin davranışından gözəl bir simbiyoz yaranır. Və mən bunu bir daha vurgulamaq istəyirəm ki, bizim Qarabağda, Şərqi Zəngəzurda olan layihələrimiz təməl itibarilə və fəlsəfi konseptual mənada özəl, xarici və ya daxili yatırım hesabına
gerçekleşmesi planlar üzerinde bərqərardır.